gəldim bura. Həm başım gecələnirdi, ağzım keyidi, özümü idarə edə bilmirdim. Sağ olsun, birinci kurs mağazadan sonra biraz ilerler. Şimdi beşinci kursdan sonra tam özümü. Özünüzü necə hissediyorsunuz? Yaxşı hissediyorum. Başka üzerinden sonra var. Hekimler bulunmuştum, ancak ki hekimler inanıp gitmişti. Sizi tanımlarından sonra indi şükür. Çok yaxşı. Dermanların özü de kimyasızdır, ziyansızdır, bitki minerallardan, təbiyyətdən olan təbii məhsullarla təşkil olunmuş dərman vasitələridir. Yəni, orqanizmin digər orqanlarına zərər yetirmədən müalicə prinsipidir, bioloji tənzimləyici terapiya. Növbəti sizin ilə.